Çox sağ olun, hörmətli xanım sədr, hörmətli millət vəkilləri. Birinci oxunuşda olduğu kimi, ikinci oxunuşda da bu qanunu lehinə səs verəcəm. Yalnız icazənizlə preambula məsələsində yenidən qayıtmaq istəyirəm və xahiş edirəm bu sözlərimi bir deputat və yaxud müxalifətçi kimi deyil, keçmiş də olsa bir müəllim kimi, bunu necə deyirlər, dərsin demiş bir adam kimi qəbul edəsiniz. Preambula nədir? Preambula qanunverici niyyətini bildirən mətindir. Bunun çeşidli yolları var və bu niyyəti bildirmək üçün çeşidli məna gücləndiricilərindən istifadə olunur. Bu hələ Aristoteldən gələn bir bölgüdür. Pafos, etos, logos. Baxın, bunun ən gözəl örnəyi bizim konstitusiyamızın preambulasıdır. Orada görün nə yazılıb. Azərbaycan xalqı özünün çox əsrlik dövlətçilik ənənələrini davam edərək, burası pafosdur, sözlərin əzəmətini görürsünüz. Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında, konstitusiya haqqında əks olunan prinsipləri əsas götürərək, burası logosdur, normativ əsaslandırma var. Bütün cəmiyyət və hər kəs üçün firavanlığı təmin etməyi arzulayaraq, azadlığı, ədaləti və təhlükəsizliyi bərqərar olmasını istəyərək, burası etosdur. Dəyərlər var orada, məqsədlər var, azadlıq, ədalət, təhlükəsizliyi, firavanlığı. Keçmiş, indiki və gələcək nəsillər qarşısında məsuliyyəti anlayaraq, burası yenə pafosdur. Suveren hüquqlardan istifadə edərək yenə logos gəldi. Nəhayət, təntənəli surətdə aşağıdakı niyyətlərini bəyan edir, yenə pafosla bitdi. Görürsünüz, bir pafos, etos, logos bir cümlədə bir-birini tamamlayaraq bütövləşir, bir-birini gücləndirir, vahid bir məyana yaradır. Bu preambulada pafos, etos, logos varmı? Yoxdur. Bu problemdirmi? Özlüyündə deyil. Preambulada pafos, logos, etos olmaya da bilər. Bu arzulanır, çox arzulanır, amma tələb olunmur. Hətta elə qanunlar ola bilər ki, orada ümumiyyətcə preambula olmasın. Bizim özümüzdə də var elə qanunlar. Amma preambula varsa, onun bəzi tələbləri var. Normativ hüquq haqlar haqqında Konstitusiya qanunun 30-cu maddəsinin 3-cü hissəsində o tələblər göstərilir. Preambulada normativ hüquq haqqın qəbul olunmasının səbəbləri, şərtləri və məqsədləri göstərilməlidir. Gəlin bir də bu gözlə baxaq bu preambulaya. Şərtlər varmı? Var. Preambulada sadalanan konstitusiya maddələrinə uyğunluq. Bu şərtlərdir. Məqsədlər varmı? Var. Şuşa şəhərinin qorunması, inkişafı, bərpası, öyrənilməsi, təbliği. Səbəb varmı? Problem də buradadır. Səbəb varmış kimi görünür. Amma o necə bir səbəbdir? Sərəncam. Əzizlərim, sərəncam qanunun səbəbi ola bilməz. Sərəncam siyasi iradənin məhsuludur. Hüquq bu məsələdə voluntarist yanaşmış. Hüququn yanaşması kauzaldır, kazual deyil, o başqa məsələ. Yəni, səbəbə yönəlik, səbəb arayandır, proseduralistdir, yəni düzgünlüyə yönəlikdir və veridikativdir, yəni doğruyu hədəflənəndir, doğruluğu hədəfləyəndir. Bunlar bir-birini tamamlayandır və bir vəhdət olmalıdır. Bu preambulada isə düzgünlük doğruluğa qurban verilir sanki. Sərəncamın önəmini vurgulamaq istəyiriksə, gəlin oradakı sözləri köçürək. Gözəl bir pafoslu cümlə quraq. Sərəncamda var o sözlər. Şuşanın tarixi mədəni əhəmiyyəti, xalqımız üçün mənəvi dəyəri, bu prezidentin sərəncamında bu sözlər var. Onu olduğu kimi köçürək, biraz da gücləndirək ehtiyac varsa. Amma sərəncamın tarixi, nömrəsi, sərəncam sözünün özünün yazılışını mən doğru saymıram. Ona görə vaxtınızı çox almadan demək bir də xatırlatmaq istəyirəm ki, üçüncü oxunuşa qədər hələ vaxt var. Ümid edirəm ki, bunun hansısa bir yoluna düzəltmək olar. Və ikinci oxunuşda qanun layihəsi hissə isə səsə qoyulduğuna görə mən xatırlatmaq istəyirəm ki, preambula sərbəst hissədir, o ayrıca səsə qoyulmalıdır. Mən bütün maddələrin lehinə səs verəcəm, amma preambulanın indiki variantının əleyhinə səs verməli olacağım. Çox sağ olun.